Ötən gün Bakı-Qazax magistral yolunun 108-ci kilometrliyində Hacıqabulun Pirsaat kəndindən keçən hissəsində baş vermiş qəza ilə bağlı bəzi məqamlar üzə çıxıb. Doğru xəbər Azərbaycan bildirir ki, qəzaya düşən ailə 3 il əvvəl də faciə ilə üzləşib. Belə ki, KAMAZ markalı yük maşınına çırpılan BD markalı minik avtomobilinin sürücüsü Namiq Əmirxanovun qızı, Bakı Musiqi Akademiyasının 4-cü kurs tələbəsi 20 yaşlı Aynur Əmirxanlı 2023-cü ilin noyabrında yaşadığı evdə dəm qazından boğularaq ölübmüş. Bu dəfə isə Aynur atası ilə anasının olduğu avtomobil Hacıqabul ərazisində yük avtomobilinə çırpılıb. Nəticədə onun 1979-cu il təvəllüdlü anası Svetlana Ocaqverdi qızı İbadova hadisə yerindəcə ölüb. Qeyd edək ki, tələbənin ölümündən sonra ailəsi onun adına kitab evi açıb. Bakıda 4 yaşlı uşaq bədbəxt hadisənin qurbanı olub. Doğru xəbər Azərbaycan bildirir ki, avqustun 1-i saat 15 radələrində 2022-ci il təvəllüdlü İbrahim Kənanoğlu Qafarlı yaşadığı Məmmədov küçəsi ev 20 A mənzil 88-nin pəncərəsindən 13-cü mərtəbədən yıxılıb. Aldığı xəsarətlərdən həyatını itirib. Faktla bağlı Xətai rayon prokurorluğunda araşdırma aparılır. Bakıda ölümlə nəticələnən daha 2 dəhşətli hadisə baş verib. Saat 07 radələrində 2007-ci il təvəllüdlü Kənan Öməroğlu İbrahimli xalasının yaşadığı Cəfər Xəndan küçəsi ev 42A-nın pəncərəsindən yıxılıb. 18-ci mərtəbədən düşən gənc hadisə yerində ölüb. Oxşar hadisə Nizami rayonunda da baş verib. Belə ki, avqustun 3-ü saat 01 radələrində Şabran sakini 2006-cı il təvəllüdlü Aytac Rauf qızı Baxşıyeva kirayədə yaşadığı Özbəkistan küçəsi ev 7 mənzil 133-ün eyvanından yıxılıb. 20 mərtəbəli binanın 20-ci mərtəbəsinə yıxılan qız da həyatını itirib. Hər iki faktla bağlı araşdırma işlərinə başlanılıb. Paytaxtın Binəqədi rayon ərazisində 14 yaşlı yeniyetməyə həmyaşıdı tərəfindən kəsici deşici alətlə xəsarət yetirilməsi ilə bağlı polisə məlumat verilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, dərhal araşdırma aparılıb. Faktla bağlı cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanıb. İstintaq araşdırmaları çərçivəsində tərəflərin izahatları alınıb, hadisə yerinə baxış keçirilib, şahidlər dindirilib, xəsarətlərin ağırlıq dərəcəsinin müəyyən edilməsi məqsədi ilə müvafiq ekspertizalar təyin edilib. Hazırda araşdırma işləri davam etdirilir. Faktla bağlı əlavə məlumatlar veriləcək.